Azərbaycan 44 günlük vətən müharibəsində qazandığı qələbədən sonra işğaldan azad etdiyi ərazilərdə bərpa işlərinə başlayıb. Bunun üçün həmin ərazilərin iqtisadi və kənd təsərrüfatı potensialı nəzərə almaqla yeni konsepsiya hazırlanır. İşğaldan azad edilən ərazilərin kifayət qədər böyük iqtisadi potensialı var. Xüsusilə kənd təsərrüfatı sayəsində həmin ərazilərdən istifadə edilməsi bu sektorun ümumdaxili məhsulda payını artıra bilər. Belə ki, statistik göstəricilərə əsasən, işğala qədər ölkə üzrə ümumdaxili məhsul istehsalının 24%-i, üzüm istehsalının 41%, kartof istehsalının 46%, ət istehsalının 18%, süd istehsalının 34%, taxıl istehsalının 20%-i işğaldan azad edilən rayonların payına düşüb. Beləliklə, həmin bölgələrin iqtisadiyyatının bərpası Azərbaycanın ərzaq təminatına töhfə verəcək. Xüsusən də taxıl və heyvandarlıq məhsulları ilə özünü təmin etmə səviyyəsi yaxşılaşacaq. Hazırda ölkədə özünü təmin etmə səviyyəsi ət və ət məhsulları üzrə 82,5%, süd və süd məhsulları üzrə 86,2%-dir. Proqnozlara görə işğaldan azad edilən ərazilərdə təsərrüfat fəaliyyəti bərpa ediləndən sonra Azərbaycan bu məhsullarla özünü tam təmin edə biləcək. Həmçinin dənli bitkilər üzrə daxili istehsalın payı 70%-i aşacaq, idxaldan asılılıq azalacaq. İqtisadiyyat Nazirinin şöbə müdiri Hüseyn Hüseynov bildirib ki, bölgələrdə kənd təsərrüfatının inkişafı daxili tələbatın ödənilməsində mühüm rol oynamaqla paralel ixrac imkanlarını artıracaq. O cümlədən emal sənayesinin inkişafına təkan verəcək. Bölgənin tranzit zonada yerləşməsini nəzərə alaraq və xüsusilə İranla sərhəd olmasını nəzərə alaraq bu bölgədə ticarət aktivliyinin də yaranmasına səbəb olacaq və xüsusilə həmin ərazilərdə kiçik və orta biznesin inkişaf etdirilməsi həmin bölgələrdə həm ixrac imkanlarının belə deyək çox geniş vüsət açacaq, eyni zamanda da daxili tələbatın ödənilməsi üçün istehsal imkanlarına yer verəcək. Qeyd edək ki, hazırda işğaldan azad edilən ərazilərin inkişaf konsepsiyası hazırlanır. Konsepsiyada 27 il əvvəlki ixtisaslaşma nəzərə alınacaq. Yəni, bölgədə kənd təsərrüfatının hansı sahəsi inkişaf etmişdirsə, konsepsiyada bu istiqamətdə hazırlanacaq. Məsələn, əkin strukturuna görə Füzuli və Cəbrayılda taxılçılıq, üzümçülük, üstünlük təşkil edib. Ağdamda şərabçılıq, Kəlbəcər, Laçın, Qubadlı kimi Dağatay rayonlar isə heyvandarlığın inkişafında ixtisaslaşıblar. Bu ərazilərdə ənənəvi olaraq Sovetlər dövründə belə, işğaldan əvvəlki dövrdə belə heyvandarlıq çox yüksək səviyyədə inkişaf edib. Və hazırda işğaldan azad olunan ərazilərin kənd təsərrüfatı təyinatlı torpaqlarının böyük hissəsi təbii olaraq otlaqlardır, biçənəklərdir, örüş yerləridir. Bu da Laçın, Kəlbəcər və Qubadlı rayonlarının payına düşür və bu baxımdan həmin ərazilərdə heyvandarlığın inkişafı üçün çox böyük potensial var və fəaliyyət planı hazırlanan zaman bu potensial da mütləq nəzərə alınır. Ümumilikdə Qarabağ iqtisadiyyatının inkişafı ilə bağlı işlər 6 istiqamət üzrə aparılacaq. Prioritet istiqamət kimi isə ərzaq təminatı, iş yerləri, emal sənayesi üçün imkanlar yaradan 100 min hektardan çox əkin sahəsini dövriyyəyə cəlb etməklə, burada münbit torpaqlardan bitkiçilik və heyvandarlığın müasir tərzdə inkişaf etdirilməsi götürülüb.